Xalq artisti Ramiz Məlikin bir vaxtlar Qalmıqal yaşadığı Ramiz Novruzovla bağlı açıqlaması Qalmıqal yaradıb. Axşamazın məlumatına görə Ramiz Məlikin Ramiz Novruzu 3 illik həbs etdirərdim. Amma mən onu bağışladım sözləri aktyorun ailəsini özündən çıxarıb. Ramiz Novruzun aktyor oğlu Cavidan Novruz sosial şəbəkədə Ramiz Məliki tənqid edib. Cavidan xalq artistinə hədə-qorxu gəlib və bunları yazıb. Bu məsələlərə heç vaxt qarışmadım. Deyirdim ki, böyüklərdir, özləri bilər. Amma dözmədim artıq. Sən kimsən, işin gücün sosial şəbəkədə oturub ona buna şəhr yazmaqdır. Bu yaşda Facebookda oturursan. Mənim atam heç WhatsApp nədir bilmir. Sən kimsən Ramiz Novruzu bağışlayasan? Hələ bir 3 illik həbs etdirəsən. Sən Ramiz Novruzu 3 illik tutdursaydın, onun oğulları səni yaşatmazdı. Ramiz Novruz səndən fərqli olaraq nəvənəticə yiyəsidir, şərəflə hörmətini qoruyur. Bir ayağınız gördə ola ola oturub yaşınıza uyğun olmayan şərhlər yazırsınız. Müdrik olmağı bacarmadınız. O teatrda sənin kimi bir-iki nəfər var ki, heç vaxt Ramiz Novruz, Fəxrəddin Manafov, Fuad Poladov, Rasim Balayev ola bilməyəcəksiniz. İşiniz teatrda qoşalaşıb insanların torbasını dikməkdir. Atamı üç illik tutduracaqmış. Onun sonrasını düşünsən, mənim caynağımdan qurtula biləcəkdin, səni yox edərdim. Qeyd edək ki, Ramiz Novruzla Ramiz Məlik arasında 2015-ci ildə dava yumruq davası olmuşdu. Ramiz Məlik aktyoru polisə şikayət etmişdi. Bir müddətdir ki, Ramiz Məlik xalq artisti Mələkə Əsədova ilə qalmıqal yaşayır.